Axşam seyir efirdə günə baxış proqramı da əvvəlcə xəbər bloku ilə tanış olun. Prezident İlham Əliyev Şamaxı, İsmayıllı və Ağsu rayonlarında baş vermiş təbii fəlakətin nəticələrinin aradan qaldırılması işlərinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamla baş vermiş zəlzələ nəticəsində Şamaxı, İsmayıllı və Ağsu rayonlarında yaşayış evlərinə, sosial və infrastruktur obyektlərinə dəymiş ziyanın aradan qaldırılması işlərinin davam etdirilməsi üçün 2019-cu il dövlət büdcəsində nəzərdə tutulmuş prezidentin ehtiyat fondundan cəmi 11 milyon manat. O cümlədən yaşayış evlərinin sosial və infrastruktur obyektlərinin tikintisi və onlarda bərpa gücləndirilmə işlərinin davam etdirilməsi üçün Fövqəladə Hallar Nazirliyinə 5 milyon manat, yaşayış evlərinin təmiri üçün Şamaxı, İsmayıllı və Ağsu rayon icra hakimiyyətlərinin hər birinə 2 milyon manat ayrılıb. Prezident İlham Əliyev Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin daxili qoşunları hərbi qulluqçularının təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla dövlətin ərazi bütövlüyünün təmin olunmasında iştirak etdiklərinə, döyüş zamanı igidlik göstərdiklərinə, öz xidməti vəzifələrini və hərbi hissə qarşısında qoyulmuş tapşırıqları yerinə yetirərkən fərqləndiklərinə görə hərbi qulluqçular təltif ediliblər. Fevralın 5-də və 6-sında baş vermiş zəlzələ Şamaxı, İsmayıllı və Ağsu rayonlarında bir sıra fəsadlar törətmişdi. Dövlət başçısının sərəncam və tapşırıqlarına əsasən təbii fəlakətin törətdiyi fəsadlar aradan qaldırılır. Sərəncamın icrası ilə əlaqədar görülən işlərlə yerində tanış olmaq üçün Prezident İlham Əliyev Ağsu rayonunda səfərdə olub. Dövlət başçısı Ağsuda zəlzələ nəticəsində zərər çəkən evlərin yerində yenidən tikilməkdə olan evlərlə tanış oldu. Prezident İlham Əliyev Xasayev küçəsinin sakini Gülarə Hökümrəvanın ailəsi üçün tikilməkdə olan yeni evə baxdı, inşaatçılarla söhbət etdi. Çok olacak. İnşallah. Evler gere berk olunsun. Allah'ın razı olsun. Yaxşı, size uğurlar. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Allah razı olsun. Sağ olun. Sonra Prezident İlham Əliyev ev sahibinin oğlu Tahir Hökümrəvanla söhbət etdi. Hoş gəlmisiniz. Hoş gəlmisiniz. Sizin gəlişinizi gözləyirik. Əminiz gələcəksiniz. Əlbəttə. Həmişə bizim yanımızdasınız. Minnətdarıq. Bizə Azərbaycan xalqına göstərdiyiniz qayğıya görə, etimada görə minnətdarıq. Öz adımdan xəstə anam var, onun adından sizə təşəkkürümüzü bildiririk. Minnətdarımızı bildiririk. Sizə ailənizə can sağlığı, uzun ömür. Allah sizi olsun. Çox sağ ol. Çox Allah sağ ol. Allah sizin başımızı əsik eləməsin. Çox var olun. Sağ ol. Həm təşəkkürümüz ona. Anamıza da salam söyləyin. Çox sağ olun. Minnətdarım. Sizə sağ olsun. Çox sağ olun. İndi bir aydan sonra ev hazır olacaq. İnşallah. İnşallah. Bərabər yaşayacaqsınız. Allah var eləsin. Çox sağ olun. Sağ olun. Allah var eləsin. Sağ olun. Minnətdarım. Çox sağ olun. İndi evin tikintisi ilə bağlı bir iradınız var? Bəli, bəli. Hər şey qaydasındadır. Çox sağ olun. Allah sizi razı olsun. Yeni ev tikiləcək. Çox sağ olun. Əladır, möhkəm, daha heç bir zəlzələ buna təsir edə bilməz. Siz evdə idiniz zəlzələ zamanı? Bəli, evdə oldum mən. İndi harada yerləşirsiniz? İndi əvvəl bir bina yox, var onu deyirəm. Orada. Ayrıcaq şurada. Uşaqlar aparmış orada. İndi bax, indi bir aydan sonra söz verirlər ki, başa çatdıracaqlar. Bir aydan sonra inşallah, inşallah. Bəlkə də tez. Sağ ol. Sağ ol, minnətdarım. Sağ ol. Tabi, qısa məlumat verin. Bəli, bəli. Deməli, Şamaxı rayonu üzrə bunlar nümunələrdir, sadəcə qəzalı vəziyyətdə olan evlərdir, sökülməkdə olan evlərdir, artıq sökülmək işləri başlayıbdır, kiti aparılan evlərdir, Ağsu rayonu üzrə, həmçinin baxılmaq bu vəziyyətdə belə evlər, bunlar artıq. Bunlar söküləcək də? Bunlar bəli, bunlar da sökül. Artıq belə binaların çoxun başlamış brigadaların sayı artıq, bunlar da tikintisi aparılan evlərdir. İsmayıllı rayonu üzrə eyni ilə deməli, həm qəzalı vəziyyətdə olan evlər, sökülməkdə olan evlər, tikintisi aparılan evlər artıq başlayıblar bəzilərində. Bəzilərində 10 dəfə qədər belə qalxır. Ümumiyyətlə, 3 rayon üzrə, deməli, Şamaxı rayonu üzrə müraciətlər 4.930 olubdur. Baxış keçirilən evlər 4.893. Onlardan qəzalısı 244, Ağsu rayonu üzrə 1556, baxılan evlər 1461, 150 qəzalı ev. İsmayıllı rayonu üzrə 910 və hamısına baxılıbdır, qəzalı 97. Bərpa işləri 1665. Ümumiyyətlə, deməli, qəzalı evlərin sayı 494-dir. Yəni, hansılar ki, yenidən tikiləcək? Bəli, bunlar artıq sökülüb tikiləcəklər. Bərpa 1665.
Bəs qalan müraciətlər? Qalan müraciətlər, indiyə qədər müraciət olunubdur. Deməli, 7396, onun 7264-də baxılıdır. 16 komissiya işləyir. Hələ iş davam edir, hələ komissiya? Komissiyaların işləri davam edir. Çünki şəhərçilər bəzən olur ki, bizimki bərpa deyil, qəzalıdır. Onları həkilə... Komissiya objektiv baxsın bu işlərə. Burada da deməli, fərdi evlərin sayı Şamaxıda, İsmailda 20 fərdi yaşayış evi, Aqsuda 18. Sökülmüş və sökültəyə başlamış fərdi yaşayış evləri haqqında məlumat, Şamaxıda 32 fərdi yaşayış evi sökülübdür, İsmailda 17 fərdi yaşayış evi, Aqsuda 16 fərdi yaşayış evi. Tikintisi başlamış, Şamaxıda artıq 22, İsmailda 10, Aqsuda 6 fərdi yaşayış evi artıq tikintisi başlamışdır. Bu da kəndlər üzrədir, bütün kəndlər üzrə. 4 otaqlı evin layihəsidir, bu 3 otaqlı evin layihəsidir, bu 2 otaqlı evin layihəsidir. Bunlar da görüntüləridir. Burada ola bilsin ki, burada 3 otaqlının kvadratı bu 4 otaqlıdan çox görmür. Amma burada bu masaj olduğuna görə, bu biraz... Əvvəlki evlərdən daha böyük. Əvvəlki evlərdən böyüktü və 9 fərdi zəlzəliyə nəzərdə tutulmuş. Sonra dövlətimizin başçısı Firdovsi küçəsində Həcər Zamanovanın ailəsi üçün inşa edilən yeni evdə görülən işlərlə tanış oldu. Sənə qurbu olalım ki, xoşbət edirəm, sənə qurbu olalım, xoş gəlmişsən. Xoş gəlmişsən, sağ ol qurbu. Allah sənə can sağlığı arzulayıram. Allah sənə saxlasın, ailəyə saxlasın, sənə qurbu olalım. Sən yolu gözləyirdim, ay Allah, sənə qurbu. Şükür, şükür Allah, həşə qismət oldu bu günlə. Gəldim, baxım, görürüm ki, necə gedir işlər. Sənə qurbu olalım, çox şükür Allah, ay Allah, sənə şükür ya. Çox şükür, televizorda göründü deyildim, ay Allah, görüyordum, ay Allah, sənə qurbu olalım. Necə gedir evin üçün, siz razısınız? Ey Allah, razıyam, yerdən göyəm olası qədər razıyam, başqa deyirəm sizə. Allah təvəssülə, bizim ölkəmizin, Azərbaycanın üstünə nəfsi yerləsin. Allah təvəssülə, siz ki, bizə belə hörmət eləyirsiniz. Allah həmşə sizin bayrağınızı söyləsin. Nə vaxt hazır olacaq? Bu da bir aya, bir aya. Maksimum bir aya. Siz harada yerləşirsiniz? Biz kvartına bir tutmuşuq, orada yerləşirik. Şimdi bir aydan sonra inşallah köşeceğiz sizi yeni gözlerim. İnşallah, sağ olun. Allah tövbe etsin. Ben Aksu rayonu bilir. Özüm Seyyid kızıyam. Kur'an okuyamam, namaz kılamam. And olsun o bir Allah'a. Sen rəhmətli atın dünyadan gedən həmişə mən ona salavat çığırırım. Deyirəm, ay Allah, o gəlməsiydi. Azərbaycanda bir dənə oğul qalmazdı, cavan qalmazdı, gəldi müharibəni dayandırdı. Allah təala qən-qən rəhmət eləsin. Allah səni saxlasın. Allah oğlunu saxlasın. Sağ olun, sənə qurbanlarım mən. Sənə mən qurban olurum. Sağ olun, Aqsu rayonunda, Şamaxı, İsmailı rayonunda zəlzələ nəticəsində dağılmış bütün evlər indi artıq sökülüb və yenidən tikiləcək. O cümlədən sizin eviniz, qəzalı vəziyyətdə olan evlər indi. Sizə minnətdarım, məlumat verildi. Burada yüzlərlə ev tikiləcək. Sizə mən təşəkkür eləyirəm. Yüzlərlə. Sizə kömək olsun. Ölüm qabağında sənə bir dənə də zəlzələdən ziyan çəkmiş ev təmirsiz qalmayacaq. İnşallah, o evlər ki, onların təmiri mümkün deyil. Allahın köməkliyinə sizin sayənizdir. Allahın köməkliyinə sizin sayənizdir. Sənə qurban olsun mənim qaftasam. Çox sağ olun. Bir cənnədə sizin qurban. 29 yaşı var. Atası rəhmətə gedir, anası rəhmətə gedir. Onu mən saxlamışam. İndi onun irağı yüzünü, gözünü bir tamam tutur. Birində bir şifayəs qalma xarəkətlərini xəstəxanı. İndi ona deyirdilər, gözləyəsən ki, mən ona qalmışam, gücüm çatmış, sənə qurban olunur. Sənə qurban olunur. Onun həkimləri doğru deyirlər ki, onu təzir eləmək lazım. Haradadır, Aqsu buradadır, yoxsa Bakıda? İndi bu belə qatışıqlıq olduğuna görə göndərdim qızına biri Bakıda olur. Göndərdim ki, geçsin o baxsın da ona qalmışam. Verin onun əlaqə telefonu, ad familiyanı verin, o mütləq onu bizə... Zamanov Murad Adiloğlu. Murad, ağlıyor. Ölüm sənin qabağında onu mənim. Narahat olmuyorlardır. Onlarsa biz onu xaricədə göndərərik. Sənə qurban olaram, sənə qurban. Minlərlə belə müraciətlər olur. Ay Allah, sənə şükür yarim. Sağ olun. Şükür, şükür Allah, çox şükür. Allah sizi qoğulsun. Allah sizi qoğulsun. Allah sizi qoğulsun. Allah sizi qoğulsun. Allah sizi qoğulsun.
Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva zəlzələ olmuş zonada bərpa və tikinti işləri ilə tanış olublar və əhali ilə söhbət ediblər. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bugün zəlzələnin fəsadlarının aradan qaldırılması ilə bağlı görülən işlərlə tanışlıq məqsədi ilə Şamaxıda səfərdə olublar. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva əvvəlcə şəhərin Salman Mümtaz küçəsində Rasim Həsənova məxsus yeni inşa olunmuş evə gəliblər. Prezident İlham Əliyev və birinci xanım evdə yaradılan şəraitlə tanış oldular. Sonra ev sakinləri ilə çay süfrəsi arxasında söhbət ediblər. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Salman Mümtaz küçəsinin sakinləri ilə söhbət edib, onları narahat edən məsələləri dinləyiblər. Dövlət başçısı İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Teymur Əliyarbəyov küçəsində Elmira Həsənovaya məxsus yeni yaşayış evində də yaradılan şəraitlə tanış olublar. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva rayonun mərkəzində Heydər Əliyev Mədəniyyət və İstirahət Parkında Ulu Öndərin abidəsini ziyarət ediblər. Önünə gül dəstəsi qoyublar. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva zəlzələ zamanı şəhərin Səttar Bəhluzadə küçəsində Vüqar Teyfurovun evinin yerində yeni inşa edilən evdə yaradılan şəraitlə maraqlandılar. Daha sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şamaxı sakinləri ilə görüşüblər. Dövlətimizin başçısı onların məktublarını qəbul edib, zəlzələnin nəticələrinin tezliklə aradan qaldırılacağını, zərər görmüş bütün evlərin yenidən qurulacağını vurğulayıb. Dövlət başçısı sakinləri narahat edən məsələləri də dinləyib, müvafiq tapşırıq və tövsiyələrini verib. Dövlət başçısı və birinci xanım sonra zəlzələdən zərər çəkmiş ailələr üçün tikiləcək yeni yaşayış binasının təməlini qoyublar. Məlumat verilib ki, 20 yanvar küçəsində tikilən 44 mənzildən ibarət 4 mərtəbəli bina bütün zəruri infrastrukturla təchiz ediləcək, burada 1 otaqlı 4, 2 otaqlı 32 və 3 otaqlı 8 mənzil olacaq. Daha sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Heydər Əliyev Fondu tərəfindən həyata keçirilən məktəbə qədər təhsil müəssisələrinin inkişafı proqramı çərçivəsində Şamaxının Şəhriyar qəsəbəsində yeni inşa olunan 4 saylı körpələr evi uşaq bağçasının açılışında iştirak ediblər. Ermənistan baş naziri Paşinyanın Brüsselə səfəri uğurlu alınmayıb. Belə ki, Nikol Paşinyan və komandasının son günlər yenidən Dağlıq Qarabağın Erməni icmasının danışıqlar prosesinə tərəf olaraq qoşulması haqqında təklifləri Avropa komissarı, özü də Avropa qonşuluq siyasəti və genişlənmə danışıqları üzrə Avropa İttifaqının komissarı Yohannes Hahn tərəfindən rədd edilib. Yohannes Hahn Brüsseldə səfərdə olmuş Ermənistan baş naziri Nikol Paşinyanın Dağlıq Qarabağ münaqişəsinin nizama salınması üzrə danışıqların formatının dəyişdirilməsi, Qarabağ ermənilərinin də bu prosesdə iştirakının təmin edilməsi təklifinə mənfi cavab verib. Mətbuat konfransında Ermənistan baş nazirinə cavab verən Yohannes Hahn təkcə yenilik xətrinə hansısa yeni mexanizmin icad olunmasına gərək olmadığını, indiki format üzrə hərəkət etməyin zərurliyini vurğuladı. Sitat, söhbət bizim danışıqlar prosesinə dəstəyimizdən gedirsə, düşünürəm ki, ən yaxşısı indiki formatı saxlamaqdır. Yenilik xatirinə hansısa yeni bir şeyə ehtiyac yoxdur. Ümumi planda isə söhbət etimad tədbirlərindən gedir. Sitatın sonu. Yohannes Hahn'ın bu mövqeyi Azərbaycan prezidentinin mövqeyi ilə tam üst-üstə düşür. Belə ki, Prezident İlham Əliyev ATƏT-in sədri ilə görüş zamanı, hazırki sədri ilə görüş zamanı Ermənistan tərəfindən substantiv danışıqların aparılması üçün hər hansı ciddi niyyətin olmadığını və Ermənistanın danışıqlar prosesini pozmağa çalışdığını bildirmişdir. Prezident İlham Əliyev münaqişənin həllində irəliləyişlərin əldə olunması və Ermənistan silahlı qüvvələrinin Azərbaycanın işğal olunmuş ərazilərindən çıxarılmasının təmin edilməsi üçün beynəlxalq birlik tərəfindən Ermənistana ciddi təzyiqlərin göstərilməsinin vacibliyini qeyd etdi. İndi bu mövzunu millət vəkili politoloq Rasim Musəbəyovla müzakirə edəcək. Rasim bəy, xoş gəlmişsiniz. Salam. Rasim bəy, siz Ermənistan baş nazirinin Brüsselə səfərini və ondan əvvəl də Tehrana səfərini, yəni bu səfərləri bəlkə bir kontekstdə müzakirə etmək olar, necə qiymətləndirirsiniz? Siz iki burada məqam var. Birinci məqam ondan ibarət ki, hiss olunur ki, Paşinyan gedib baş nazir kürsüdə oturmaqdan həzz alır və bu cür elə bil ki, görüşlər, bu səfərlər onun bir çox kompleksların
elə bil ki, götürür. Bu, baxın onun sifətinə, oralarda olanda, harada əlinə keçir fotoaparat, telefon, bir selfie eləsin, bilmirəm nə eləsin. Bu, fərz edirəm ki, bir çox məsələləri, o səfərlərin, yəni nəticəsi yoxdur, sıfırdır. İrana da onun səfərinin nəticəsi sıfırdır, Rusiyaya da onun səfərinin nəticəsi sıfırdır. İranda bu gedib danışıb ki, elə bil ki, bunlar qazın, nəqlin artırmaq istəyirləri var. İran da dedi ki, artırmaq istəyin olanda gələrsən, qazı alarsan. Hansı qiymətdən alacaq? Ermənistanın bu qazı almağa pulu olacaq. Qazprom buna icazə verəcək, yoxsa yox, ki, Ermənistanın Qazpromla müqaviləsi var ki, üçüncü, yəni aldığı kənar qazın həcmin gərək Qazprom razılaşdırsın, onur ki, kəmər, İrandan gedən Ermənistana kəməri də Qazproma borc əvəzinə çoxdan verib. Yəni, bu məsələlər hamısı var və yeni təkrar edirəm, bunun gedib orada bir provokasyon ermənilərlə görüşdə, o bir şuars da orada asmışlar. Bundan başqa orada heç bir qazancı olmayıb. İndi qeyri-rəsmi nə danışıblar, nə danışmayıblar, ikinci məsələdir. Ancaq rəsmən tamamilə əli boş oradan çıxıb qayıdıb. Və nəzərə alsaz ki, tamam, orada yaşayan, İranda yaşayan azərbaycanlıların reaksiyası buna, 1-ə 10 güclü idi. Düşünürüm ki, bunun da balansı heç də ermənilərin xeyrinə deyil. Brüsselə də getmişdi dilənməyə. Onun sözü odur ki, biz inqilab eləmişik, biz demokratiya inkişaf eləmişik, ən yüksək standartlara qaldırmışıq. Ancaq talım nəinki Ukrayna Ermənistandan qat-qat böyük bir ölkədir də. Heç Moldova ilə və Gürcüstanla müqayisədə Ermənistanın Avropa Birliyindən alan yardımlar demək olar ki, 1-ə 3, 1-ə 4 azdır. Talım, indi bir yeni layihə üzrə işləyirlər, şərq tərəfdaşlıq da iştirak edən dövlətlərə şamil olunacaq. Nəqliyyatın inkişafı ilə, Avropa Birliyinə birləşdirən nəqliyyatın inkişafı ilə bağlı böyük bir layihədir. Və o layihə çərçivəsində indi Ukrayna təbii hamıdan çox orada və s. ayrılır. Ancaq baxın, Gürcistana orada 3 milyard yarım avro. Nəzərdə tutulub. Azərbaycana 1 milyard 800 milyon avro, Ermənistana 700 milyon avro. Baxmayaraq budur, demokratiya. Nə üçün olur ki, baxırlar hansı layihə səmərəlidir, xeyir verə bilər. Təbii, bu o demək deyil ki, o pulu gətirib kiminsə qabağına qoyacaqlar. Bu layihə hələm layihədir, hələm təsdiq olunmayıb. O nəzərdə tutulub ki, indi 20-ci ildən 11 ilə hesablanmış bir layihədir. Yəni, uzun müddətə, yəni məbləq elə də böyük görsənməsin. O 10 ilə 11 ilə bölünəndə elə də böyük bir məbləq deyil. Ancaq hər bir halda Ermənistan daha zəif bir vəziyyətdədir. Və mahiyyət ondan ibarətdir ki, sən demokratiya deyirsən, inqilab deyirsən, ancaq hər bir layihənin ölçüsü onun iqtisadi səmərəliyi ilə müəyyənləşir. Heç də bu cür sənin epitetlərin yox. Gəlib ora və o Ermənistan özü özünü həm Azərbaycanla, həm Türkiyə ilə sərhədlərin bağlamaqla tədric edib və bir tədric olunan halda orada səmərəli və Avropanın dəstəkləyəsi bir layihə ortalığa çıxartmaq qeyri-mümkündür. Buna başa salıblar yenidə. İndi 10 milyon avro vırtut buna əlavə pul ayrılırlar. Rəsim bəy, siz vaxtilə danışıqlarda da iştirak edirsiniz, yəni ki, müşavir kimi. Paşinyanın əvvəl Donald Tusk'la görüşəndə bu format məsələsi orada qaldırılıb, o buna etiraz eləyib Donald Tusk. Sonra da Yohannes Khan açıq şəkildə mətbuat konferansında da bunu deyib. Bu nə deyir Ermənistan üçün? Açıq şəkildə buna belə bir mənalı şəkildə yox deyilməsi nəyi göstərir? Ona görə ki, oyun oynayır. Yəni, real siyasətlə məşğul olan şəxslər anlayırlar ki, bu oyundur. Ona görə ki, aparılan danışıqlarla bağlı həm sədirlər daimi, demək olar ki, hər dəfə bölgəyə səfər eləyəndə, o cümlədən Dağlıq Qarabağda da o erməni icmasının rəhbəri indi, bu siparatçı rejimin rəhbərləri ilə görüşərək, onları məlumatlandırırlar. Yəni, bu dolayısı yolla onlar bu prosesin içindədir. Yox, bu iddia ondan ibarətdirsə, yəni Paşinyanın iddiası ondan ibarətdir ki, getirib onu yəni Azərbaycan prezidenti ilə, obirlərlə yan-yana oturduq masa arxasına və demək olar ki, birinci növbədə ham anlayır ki, əvvəlki bütün razılaşmalardan boyun qaçırmaq üçün bu siparatçını qabağa verib ki, bu yox deyir, mənlik burada bir şey yoxdur. Yəni, özün sığortalamaq istəyir və danışıqların pozmaq üçün bəhanə axtarır. Və o biri tərəfdən isə bu bütün aparılan danışıqları, 20 ildən çoxdur aparılan danışıqları sıfıra indirmək istəyir və təzədən başlamaq istəyir. Hamı anlayır ki, bu
O deməkdir ki, danışıqları pozmaq niyyətidir. Bunun ayrı, halbuki ona tövsiyə edirlər, təkidlə ki, konfliktin həlli ilə bağlı elə bir irəliləyiş təmin olunmalıdır ki, bu bölgədə müharibə risklərin gündəliyindən çıxartmaq. Hələlik bu adam bunu ya başa düşmür və mən təəssüflə onu deyə bilərəm ki, bəlkə də heç başa düşmək iqtidarında deyil. Bu, belə bir istirik psixoloji bir tipdir ki, bir tərəfdən dilitantdır, o biri tərəfdən isə xeylaq avantüriyaya meyilli bir şəxsdir. Və nəzərə alınsa ki, böyük hasantlıqla gəldilər indi Ser Sarkisyanı heç özlərinin və heç gənzin gözləmədiyi bir halda hasantlıqla devirdi və gitti o kürsüdə oturub. Bu hesab edir ki, indi bu hər bir qabağına çıxan problemi belə deyək, səfərbər ol, iradə nümayiş elə və bunu həll etmək mümkündür. Ancaq real siyasətçi hər zaman sərhədləri, obyektiv sərhədləri görməlidir və görmədiyi halda o öz ölkəsində özünü də uçurma aparacaq. Bu, yəni Brüssel səfəri Ermənistanın məğlubiyyəti sayıla bilərmi? İndi hər halda əli boş gəlib oradan. Boş gəlib. Bu yeni bir situasiya yaradırmı? Məsələn, Avropa komissarının yəni ki, Donald Tuskun, Mogherininin deməsi ki, yəni ki, formatı dəyişmək olmaz, danışıqları davam etdirmək lazımdır. Amma Paşinyan buna getməyir. Bütün dünya gördü ki, o danışığı pozmaq istəyir. İndi bu, yeni situasiyanın yaranması deməkdirmi? Yəni, ağlı başında olan siyasətçi, təcrübəli siyasətçi bundan təbii özü üçün bir nəticə çıxartmalı idi. Ancaq biz yenə də deyirik də, ağlı başında və təcrübəli siyasətçi. Hələli Nikol Paşinyan məndə belə bir yanaşmaya əsaslar vermiş. Ermənistan dünyaya göstərdi ki, o danışıqları pozur. Və Azərbaycan üçün vacibdir ki, bu doğrudan da biz nə etməliyik? Sübut eləməliyik. Bunu sübut eləməliyik. Görünməlidir ki, danışıqları pozan tərəf və bunu bütün danışıqlara demək olar ki, dəstək verən qurumlar və həmsədirlər təsdiq etməlidirlər və sonraki mənfi hadisələrin gedişinin məsuliyyəti bilavasitə ermənilərin boynunda qalmalıdır. Və biz düşünürəm ki, bu istiqamətdə mən hər halda görürəm bunu Mamedyarov deyir, bunu cənab prezident deyir və biz hər yerdə səsimizi bununla bağlı qaldırmalıyıq. Gəlin qısaca ölkələr üzrə keçsək. İran, Ermənistan və İran-Azərbaycan münasibətləri ağırlıq kimin tərəfindədir? Yəni bu məsələdir. Yəni general Bakıda oldu, silahlı qüvvələrin baş qərargahı rəisi və dedi ki, işğal olunmuş ərazilərdən ərazilər azad olunmalıdır. Yəni deyilib, ancaq baxın. Bunu indi Avropa da Birliyi deyir. Əlavə yardım vermir. İran da deyir. Ancaq heç kəs təzyiq göstərmir. Yəni, sözlə deyilir. Prezident dedi ki, təzyiq göstərilməlidir. Bəli, göstərilmir. Söhbət ondan gedmir ki, yaxşı, əlavə nəsə vermirlər ermənilərə, bunu bağlayırlar ki, sülh dəminir. Ancaq o əlavədən başqa, yəni 3 ilə Ermənistana 200 milyon avro Avropa Birliyi tərəfindən ayrılıb. Bundan onları kəsmirlər ki, sən özünü düz aparmırsansa... Heç olmasa. Bəli. Yəni, mən demirəm ki, bundan artıq sanksiyalar versinlər. Necə ki, bunu Rusiya qarşı tətbiq olunur. Bunlar hamısı yoxdur. Heç bu yardımın bunu deyilən ki, bir şərt qoyunan ki, sən ağla gəlmədiyin halda verilən yardımlardan məhrum olacaqsın. Bunu demirlər. İran deyir ki, bəli, azad eləməlidir, ancaq Ermənistan qarşısında şərt qoymur, tələb qoymur. Bu var, yəni ki, bunu etməsən nə olacaq? Amerika mövqeyini necə qiymətləndirirsiniz? Trump məktub yazmışdı Paşinyana və orada göstərir ki, İki ölkənin münasibətlərinin inkişafı üçün münaqişənin həlli lazımdır. Bolton zəng eləmişdi. Elədi. Deyirlər də, bu diplomatiya deyirlər verbal, yəni sözlə məsələlərə təsir. Təəssüf olsun ki, hələlik Ermənistana sözlə təsir edirlər. Yəni, müəyyən məhdudiyyətlər var indi, dedim ki, əlavə yardım vermədilər. Bunlar vırnıxılırdılar ki, gedib bunları minilliyin çağırış proqramına Amerika qaytarsın və bu təxminən bir 250-300 milyon dollar civarında onlara kömək idi. Dedilər, yox, siz Ermənistanı kasıb ölkələrin sırasından manipulyasiya statistikada eləyərək orta babat dövlətlər, siz o proqrama düşə bilməzsiniz. İndi onların lobisi orada çalışır ki, Ermənistan üçün hansısa bir ayrı dəstəklədici bir maliyyə proqramı olsun. Bu da fərz edirəm ki,
Ermənistanın aparma. İndiki kimi aparsa, düşünürəm ki, əlavə heç nə verilməyəcək. Ancaq bu işdə o demək deyil ki, verilənləri kəssünlər. Bu, asılı olacaq Paşanyanın sonraki davranışını. Proqnozunuz nədir? Daha doğrusu, nə gözləyirsiniz? Açığı, mən deyim ki, təəssüflə onu deyirəm ki, bu vaxtacan mən bu işin içində demək olar ki, 30 il varam. Və təəssüflə onu demək istəyirəm ki, bu vaxta kimi pesimist proqnozlar daimi doğrulub, nəinki optimist. Yəni, mən bir siyasətçi kimi, bir şəxs kimi, hansı ki bu məsələlərlə məşğuldur, təbii istəyirəm, indiyyət kimi inanıram ki, mümkündür hələlik məsələləri sülh yolundan bir irəliyə aparmaq. Ancaq təəssüflə onu deməliyəm ki, bütün mənim təcrübəm bunun əksin daha böyük ehtimal olunması və danışıqların pozulub və gərginliyin artmasının ehtimalın artırır. Çox sağ olun. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Xatırladıram ki, studiyamızın qonağı millət vəkili politoloq Rasim Musəbbəyov idi və biz onunla Dağlıq Qarabağ münaqişəsinin nizamlanması ətrafında yaranmış yeni vəziyyət haqqında danışırdıq. Son günlərin bir başqa tendensiyası da diqqəti çəkir. Azərbaycanda güya xristiyanlığa pis münasibətin olmasaq da təbliğat güclənməkdədir xaricdə. Əvvəl Amerikada yerləşən erməni cütlüyün təsis etdiyi hiperallergik online jurnalı güya Azərbaycanın culfadakı erməni xaçkarlarını dağıtdığını iddia edir. Həmin yazını olduğu kimi Guardian qəzeti çap edir. Daha sonra Avropada Armeniya Fobia adlı bir tədbir təşkil edilir və Leyla Yunus da bu tədbirə qoşularaq Azərbaycanda erməni fobiya və hətta xristiyanlar əleyhinə bir atmosferin, mühitin olduğunu elan edir və s. Bütün bunların bir mərkəzdən idarə olunması fikri yaranır. İndi studiyada qonağımız vəkil, insan haqları müdafiəçisi Sahib Məmmədov. Sahib Məmmədov, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sahib Məmmədov, siz sosial şəbəkədə belə bir status paylaşmışsınız ki, bunlar bir mərkəzdən idarə olunur və hətta xəbərdarlıq edirsiniz ki, bunun davamı da olacaq. Niyə belə hesab edirsiniz? Bu xaçkarlar söhbəti bir qədər əvvəlin söhbəti. Mənim yadıma gəlir. Uzun tarixçəsi var bunun. 2012-ci ildə Azərbaycan BMT-nin İqtisadi Sosial Mədəni Hüquqlar üzrə Komitəsinə 3-cü dövrü hesabat verəndə ora Swiss Armenian adlı bir təşkilat alternativ hesabat kimi verib bu xaçkarlar məsələsini orada qoymuşdu. Mən də orada qapalı sesiyada çıxış eləyib bunu. Bu köhnə bir mövzudur. Əslində yenidən qaytarılıblar gündəmə. Niyə qaytarılıb birdən-birə? 10 il bundan əvvəl olan, 7-8 il ondan əvvəl olan bir mövzu qaytarılıb və bu zaman istinad edirlər Əkrəm Əylisliyə. Bir də orada Əkrəm Ayvazyan adlı elə adı da Əkrəm uyğun gəlir bir onun güya çəkdiyi yalancı fotolara və s. Və yenidən bunu böyük bir məqalə adında Monumental İtki Azərbaycan və 21-ci əsrin ən pis mədəni genosidi qoyurlar və yayımlayırlar. Və ardıcan dediyiniz o Leyla Yunusun bu o tədbiri. Leyla Yunus üçün də bu yeni mövzudur və yeri gəlmişkən həmin Leyla Yunus bizim Milli Məclisdə Avropa Şurasının Sosial Komitəsinin illik toplantısı keçiriləndə bütün Avropa Şurasının həmin o komitəyə daxil olan deputatlar, o cümlənin erməni deputatlarında iştirak etdiyi yığıncaqda burada o zamanki təhsil naziri Misir Mərdanov da paneldə oturmuşdu. Orada da bu məsələni qaldırmışdı ki, ermənilərə qarşı Azərbaycan dərsliklərində nifrəti oyadan yazılar verir və bu zaman qətiyyən Ermənistanın dərslikləri məsələsinə toxunmamışdı Ermənistan. Və o zaman Misir Mərdanov dedi ki, buyurun, bir komissiya yaradılsın, beynəlxalq komissiya gəlsin, dərslikləri araşdırsın, bizimkini də araşdırsın, onlarınkini də araşdırsın. Orada bir isterika qaldırdı o aləmi, belə bir özünə məxsus bir atmosfer yaratdı. İndi də Leyla bu mövzunu yenidən qayıdıb bu mövzuya və bu dəfə dairəni də genişləndirib. Artıq yalnız erməni yox. Xristiyan və daha çərçivəni genişləndirməklə. Paralel olaraq, yəni həmin Guardian-da deyək ki, o iri məqalənin getməsi, eyni zamanda həmin fonda deyək ki, Əli İkram Hümbətovun Ermənistan kütləvi informasiyalarında dərc olunan bəyanatı və s. hamısı eyni bir
sistemlə idarə olunan məsələlərdir və yeri gəlmişkən həm bəyanatı bizim kütləvi informasiya vasitələri də bəzi dırnaqarası kütləvi informasiya vasitələri də dərc elədi. İndi bu bəyanatı dərc etmək bir yana, amma bu bir xoş münasibətlə Avropada yaşayan siyasi mühacir deyək ki, və s. belə yumuşaq təqdimatla Əli Kiramın bəyanatında bəzi bizdə bu kontaktlar və s. saytlarında getdi. Və bu təbii ki, bu mövzunu gündəmə yenidən gətirilib. Dediyim kimi köhnə mövzuları. Yəni bu köhnə mövzunun yenidən gündəmə gətirilməsi Avropa üçün nə qədər aktualdır? Armeniyafobiya, antisemitizm bilirik ki, artır. Yəni ki, dünyanın hər yeri üçün bu problemdir və Avropada da bilirsiniz, Strasburgda da yəni ki, bir sinagoqun qoyulmuş bir abidəni dağıtmışdılar. Amma erməni fobiyası, dırnaq arası, yəni ki, uydurma, bu Avropa üçün indi niyə aktualdır? Avropa üçün aktualdır, baxın ki, prosesin arxasında duranlar kimdir? Fransadan, İtaliyadan və s. olan erməni pərəs Avropa parlamentinin deputatları. Birləşmiş Ştatlarda kimdir? Həmin o Helsinki komissiyasında olan Christopher Smith və digərləri. Yəni, bu əslində Avropa üçün deyil. Bu Avropada olan və dünyada olan erməni lobbisinin yenidən qızışdırdığı və gündəmə gətirdiyi məsələdir. Və yeri gəlmişkən, məsələn, elə 19 fevralda həmin o 13-cü il Avropa İttifaqının qəbul etdiyi o qondarma genosidlə bağlı qətnamə müəllifi Antonio Panzera deyək 19 fevralda bir tədbir də keçirdib. Adı da vəkillərə və insan hüquqlarını müdafiə edən hüquqşünaslara hücumlar. Orada da bir Azərbaycandan nümayəndələr iştirak eləyib və indi o tənqidlərin qoyuram bir kənara, amma məhz həmin o Panzeranın ki, bu genosidin, belə dırnaqarası genosidin populyarlaşmasında və s. istisna rol oynayıb, bir neçə layihələrin müəllifidir və s. Yəni, bu sırf erməni lobbisinin, erməni mərkəzlərinin və onlara havadarlıq edən qüvvələrin növbəti bir, belə deyək, əslində başladığı bir start verdiyi və mənim qənaətimcə hələ davam edəcək bir aksiyadır. Necə düşünürsünüz? Məsələn, bu Nikol Paşinyanın Brüssel səfəri oldu. Onların arasında bir əlaqə görünürmü ki, ona, yəni ki, erməni siyasətinə bir dəstək vermək, ictimai dəstək, ona görə ki, o Brüsseldə dəstək almaq istəyirdi Dağlıq Qarabağ münaqişəsində, deməli, Dağlıq Qarabağın erməni icmasının, bu danışıqların formatının dəyişdirilməsi və erməni icmasının orada tərəf kimi iştirakı üçün. Bunun arasında bir əlaqə görürsünüz. Yəqin ki, var, Paşinyan özü bu böyük proyektin bir hissəsidir. Əgər bu Paşinyanın idarə etdiyi proses deyil, özü o idarə olunan proseslərin içərisində bir vintik. Demirəm, Paşinyan idarə edir. Əlbəttə ki, yəni görürsünüz orada təbii ki, bir ağla batmayan, yəni əvvəldən özünün hələ başnazir olmamışdan, həmən o əks aponentlərinə qarşı, o Sərkisyana qarşı istifadə etdiyi argumentdən ki, bu burada Dağlıq Qarabağ müstəqil bir subyekt kimi iştirak etməlidir. Bunu indi cəhd eləyir sifətin qorumaq üçün, xalq arasında nüfuzunu itirməmək üçün. O da bilirsiniz, bu formatın dəyişdirilməsi mümkün olmayan bir şeydir də. Yəni belə deyək, bunun üçün ATƏT-in 57 dövlətinin konsensus qərarı lazımdır. Bununla bağlı Xarici İşlər Nazirliyimizin bir bəyanatı var. Amma bu buna baş vurmaqda davam edir. Eyni zamanda belə bir tendensiya da hiss olunur ki, ermənilərdə bir bu xalqların sülhə hazırlanması var. Ermənilər belə hesab edir ki, erməni siyasətçiləri burada Azərbaycanlıları onlar da hazırlamalıdır. Yəni, Azərbaycanlıları loyallaşdırmalıdır və bu təsadüfi deyil. Bizdə bu məsələn, Əkrəm Əlisli vasitəsi ilə bu yenidən tapıb onu arxivdən çıxartmaqları, Leyla Yunusun yenidən dövrüyə buraxılması, başqalarının yenidən dövrüyə buraxılması, bundan əvvəl bizim dəyərlər saydığımız qəhrəmanlarımızın sosial şəbəkələrdə təhqir olunması və s. Buna əhali əvvəllər daha çox reaksiya verirsə, bunlar reaksiya yoxlayırlar və s. Yəni, burada çox tərəfli bir belə bir iyrənc siyasət qurulub, təbii ki, və bunun iştirakçıların içərisində dırnaqarası bizimkilərin olması ürək bulandırır, təəssüf doğuran halda. Bu həm də ola bilərmi ki, onlar bundan təqdim eləmək istəyirlər ki,
Dağlıq Qarabağ erməniləri Azərbaycanın tərkibində yaşaya bilməz. Ona görə ki, Azərbaycanda bir erməni fobiya var, hətta xristiyan fobiyası var. Bu uzun müddətdir davam edən bir siyasətdir və onlar müxtəlif yollarla, məsələn, deyək ki, elə o daş yuxuları da, Qafqaz üçlüyü də, ondan sonra Vahid Qazinin panorama saytındakı yazısı da Azərbaycan xalqını aşağılayan və erməni xalqını yüksəldən yazısı da hamısı eyni zamanda özlərin apardığı hamısı ona xidmət edir ki, biz ermənilər mədəni xalqıq, biz dəyərlərə hörmət edirik, Azərbaycanlar isə vandallardır. Amma əksinə, yəni özlərinə məxsus olan nə varsa, məsələn, deyək, mən Ermənistan ərazisi qalsın qırağa, məsələn, işğal olunmuş Dağlıq Qarabağ və 7 rayonda bir dənə Azərbaycan mədəni abidəsi qalmayıb. Bir dənə dini abidə qalmayıb. Hətta coğrafi abidələr, azıq mağarası kimi bu Kars partladıb darmadağın eliblər nə var orada Azərbaycanın qədim tarixini özündə əks etdirən, yəni məskunlaşmanı göstərən əlamətlər var idi. Yəni bunlar bura qədər gediblər ki, yəni Azərbaycana aid nə vardı? Toponomik adlar, coğrafi adlar, orografik adlar hamısını dəyişdiriblər. Ermənistanda bu yer üzündən siliblər. İndi görürsüz yeganə orada qalan məscidi də UNESCO-nun maddi dəyərlər siyahısına daxil etmək istəyirlər Fars abidəsi kimi. Yəni Fars abidəsi və Fars İslam abidəsi kimi. Yəni heç bir Azərbaycana bu aidiyyəti yoxdur. Yəni əlbəttə bunun kökündə o durur ki, bunlar dünya inandırsınlar ki, erməni xalqı azərbaycanlıların bir yerdə yaşaya bilməsi. Əslində bax bu çoxdan gedən siyasət. Sadəcə siz də hüquq müdafiəçisiniz, amma burada bir təhlükəli tendensiya var. Ona görə ki, belə görünür ki, Leyla Yunusun timsalında və bir başqalarının timsalında, məsələn, siz dediniz Christopher Smith və başqaları, bunlar Azərbaycanda həmişə insan haqlarını qorumaq, müdafiə eləmək, görə ki, Azərbaycan xalqının rahat olmamasından narahat olmalarını elan eləməklə, yəni bu maska altında gizlənirlər və əslində anti-Azərbaycan, anti-milli siyasət aparırlar. Bu nə, yəni ki, bəlkə fizikanın, az qala fizikanın qanunudur ki, Azərbaycanda insan haqlarını müdafiə eləyən və bundan narahat olanlar həmişə erməni məsələsində mütləq ermənilərin yanındadırlar və Qarabağ məsələsində Azərbaycanın əleyhinədirlər. Bu sizi qorxutmur mu? Yəni o insan haqlarını müdafiə eləmək bir müqəddəs bir işdir. Yəni ki, çox gözəl bir işdir. İndi bax məsələn amma gözəl ki, işlərin altında gizlənib çirkli işlər görürlər. Məşhur Bədnam PİN təşkilatı, bu indi humanitar bir təşkilatdır da. Güya bu təbii fəlakətdən, müharibədən əziyyət çəkənlərə ya. O bir onun seqmenti var, insan hüquqları. O da Azərbaycanla bağlıdır. Məsələn, Gürcüstanla bağlı, Ermənistanla bağlı, Belarusla bağlı heç bir hesabat filan hazırlamazlar. Ancaq Azərbaycanla bağlı. Eyni zamanda bu şəxslər və bu son dövrlərdəki bizdəki bu belə qabardılan problemlər vardı ki, xüsusən sosial problemlər, bütün o müxalifət də, həmin erməni şəbəkəsi də onun arxasında gizlənirdi və bu əhali, məsələn, kredit problemi idi, nə bilmən, digər problemlər və s. İndi onlar bir-bir bu sürətlə sıradan çıxdıqca, bunlar lap belə deyək, argumentlər itdikcə, ümumiyyətlə belə deyək, quduzlaşırlar və daha da belə deyək, intensivləşdirirlər və təbii ki, bugünlərin dünyada insan hüquqları bir alətə, bir dubinkiyə çevrilir. Təəssüf ki, belədir. Özünü ictimaiyyətə, cəmiyyətə qəbul etdirmək üçün insan hüquqları imici götürür, hakimiyyəti tənqid eləyir və bu imici altında əslində bu işlərlə. Leyla Yunus nümunəsi çox parlaq bir nümunədir. Bəli, Leyla Yunus nümunəsi bu məsələdə çox parlaq nümunədir. Yeri gəlmişkən həmin Leyla Yunus paralel olaraq Avropa Parlamentinin elə o binasında daha iki istiqamətdə iş aparır. Biri bu 91-ci ildə bu Şamyan kənd keçmiş rayonundan 8 kəndi ki, Mütəllibov vasitəsilə boşaltdırmışdı. Niyə? Çünki SSR-in saxlanmasına, referendumuna vəd verib o kəndləri əvəzi daha. İndi o Leyla Yunus, o həmin ermənilərin mülkiyyət hüquqlarının müdafiəsinə bağlı bir komitə yaradıb orada. Onları müdafiə edir. Bir də ki, bu hərbi cinayətlər və yaxud da vətənə xəyanət etmək cinayətində ittiham olunan şəxslərin müdafiəsi ilə bağlı iş aparır. Bir də ki, bu da onun ənənəvi işidir. Sadəcə siqnal gəldikdə o yenidən başlayır. Görürsünüz, tələm-tələsi Avropa İttifaqının kuluarlarında bir tədbir təşkil ediblər. Əslində belə tədbirlər çox təşkil olunur. Amma təcili bu siqnal gələn kimi bir
bir tədbirdə bunlar təşkil ediblər. Çox sağ olun, sahib mənim studiyamıza gəldiyinizə görə. Xatırladıram ki, studiyamızın qonağı, vəkil və insan hüquqları müdafiəçisi sahib Məmmədov idi. Belə, bugünlük bu qədər. Sağ olun, növbəti görüşədək.